Sen sabahlara var yok. Ne varsan? Ulan. Az yeter vatsan az karnış edilir de olmam ki sanki. Ne danışır? Ölü de görme sen de. Ha, sen ölü görme. Başa düştün. Sey kızı sey. Allah. Üstü başım da batı da. Cicim bir. Yere bir bunu şahı ben öldürmüşem. Neyin yatışır sana? Sinanuş mu sen kovma arındı? Ne var ne yok ne tersen? Get bunu götüre der evinize de ne? Kişinde salıp ölmek gelip kişinin kızı. Ben de gülmeyi tutup. Dedi onu götü yaparız karabasına. Etsin olsun orada. Ben de uşağı takıyorum. Ben arada tam uşağlarla ne mi arada düşünmeyini ya? Bunu sallaya sallaya gelip bana burada sen ilerdin. Bir kere var. Yürüz. Git köpek kızı. Allah. Ne var ne yok? Onlar getirdiler oradan evlenmeden ha. Taşsa da taş. Kendi hemen edememişim ben ne varmışım ben neyin edin ben ne terelerdim bilmiyorum ama. Bəli, çok maraqlı sual verdiniz. Deməli, müharibə 2 aya yaxınlı qutarıb, hələ də məni söylürlər. Elə bil ki, sizə deyim ki, döyüş qutarıb, söyüş başlayıb da bu cürə. Əvvəl döyüş meydanında mübarizə aparırdım. Döyüş də qutardığına görə ki, söyüş meydanında mübarizə aparıram. İnan, mənə o qədər söyüş söylürlər. Heç Qarabağda bizə o qədər raket atmamışdılar. Yəni, bu cürə söyüşlər, analog olmayan söyüşlər, qatı açılmamış söyüşlər. Məsələn, əvvəllər oğraş deyirdilər bana. İndi onu da müasirləşdiriblər, yəni ki, oğ, W, raş. Və o günü bir oğul ölmüş, yəni ki, əskər anası. Ötürüb mənim Facebook səhifəmdə o statusun altına yazmış ki, qabırqası qalın eşşək. Dünən də axşam yatanda səyəxləyirmişəm, aniyə deyirmişəm, cəhənnəm oldu sənin aşqın, görbəcör oldu. Sonra aniyə məni qucaqlamaq istəyib axşam. Demişəm, az ağ bayraq qaldırmışam, vurma məni. Belə-belə səyirmişəm də, səyəxliyib eləyirəm ki. What message would you share from this general conference to people around the world? İndi ingiliscə sual verdiniz. Mən ingilis dilin o qədər də yaxşı bilmirəm. Yəni, əvvəllər bilirdim, sonra yazımdan çıxıb. Halızı başa düşməsəm də, amma özüm üçün bir lori cavab verəcəm. Hər gecə mıxlayıram. Gecələr səyəxləyirəm, deyirəm ki, Qarabağ Azərbaycandır, ona canımız qurbandır, Türkiyə Azərbaycan, bir də ki Pakistan, çezdi Ermənistan. Qarabağ of Azərbaycan, yəni ki, Qarabağ Azərbaycandır. Bunun da tərcüməsi demək olar ki, yəni Paşinyan heyvandır, bax belə alınır, yəni lori dildə tərcümə edəndə. Saqqalımız balayandır. Pıs balayan sözündən bıyı götürüb yerinə yığı qoyanda elə sözün özü də bir candır. Yox, müharibədə səhhətim yaxşı idi. O qədər də şey deyirdi. Sonra biraz istədiyimiz adım oldu. O Zəngilan ki elan elədilər Azərbaycan ordusu girdi. Da Qubatlıda biraz istədiyimdə, yəni temperaturum oldu 39. Anın ölürdüm, belə yanırdı bədənim. Deməli, istilik içində ölürəm, yığdım ayarıqa, ınıldıya, ınıldıya ki, vəziyyət nə yerdədir? Qayıt ki, bəs Azərbaycan ordusu bəs gelir, Laçın kalidoruna çatır. İnanın dəhşətli qızdımam, hələ də artı oldu, 39-41 arası, haradasa. Buradan da Laçından qalxdıq Kəlbəcər tərəfə, kırmızı yerimədi, qarzad var idi, orada da biraz piyada qaçdım, tərlədim, elədim. Kəlbəcərə çatanda termometr qoydular zadıma, bu qoltuğumun altına, onda temperaturum düşmüşdü, haradasa 32-yə. Birdən-birə qalxan təzik naxalı düşdü aşağı, ölmüşdüm az qala, bax belə. Azərbaycan xüsusi təyinatlıları Şuşuya girəndə aniyə maa zəng elədi ki, Paşik nədirsə canımı titrətmə tutun, məni yenə söydürüb eləməmsən. Sizə bir söz deyim mən, Azərbaycanı təyinatı üzrə şərlədi ki, güya Şuşanı özümüz vermişik, bunda üstü açıldı, ona özümüz verməmişdik. Bunların Şuşa əməliyyatlarında, məsələn biz Şuşada, düşmən tərəfi ön tərəfdən gözləyirdik, amma bizə elə bir ki, arxadan zərbə vurdular. Arxadan doğruşlar o qayalıqlardan, nə təhər girdilər, necə girdilər, heç xəbərimiz də olmadı. Şuşanın alınmağına bilirsiniz nə vaxt inandım. O Xankəndindən durdum, baxdım ki, yuxarıda Şuşada Azərbaycan əsgərləri dayanıblar, amma müxtəlif əl işarələri göstərirlər. O ki, Şuşanı aldılar, Şuşanı verdik, ondan sonra başladıq dalbadal verməyə. Ağdamı, Laçını, Kəlbəcəri verdik, getdi. O məşhur sözdə oradan başladı. Bə vermirdim Paşinyan, bax o söz oradan yarandı. Bizdə var axı təyinatı üzrə şərləmək zad, bu bizim planda var. Bəli, Şuşanı müharibə ilə aldılar.
sen gel ya da ben gel, gitmem ondan uzaklara, olsun ellerinde. İnanın müharibədən sonra çox adamlar məni gülüş obyektinə çeviriblər. Məsələn, o günü Facebook'da bir dənə status paylaşmışam. Bir nəfər belə götürüb altına yazıb ki, əhli yazıb, Paşinyan, sən insan bədənində bu qədər gözəl orqanlar varkən, məsələn, göz, qaş, burun, ürək, ciyar, böyrək varkən, niyə ondan olmağı seçdim belə? Ondan olmağı da deyəndə, məsələn, efir deyənə demirəm. O iki hərf ilə başlayan deyirdi. Deyirdi, niyə ondan olmağı seçdin? Bax, bu cürə yazıb, elə də orada. Belə şeyləri görürəm, çox xətrimə dəyir. Kövrəlirəm, öz-özümə düşünürəm. İnanın, bu müharibə dövründə mənə deyilən sözlərin hamısını belə yazsaydılar, bir təzə lüğət çıxardı, yəni təzə bir dil yaranardı. Deyirlər, atanız da koronadan ölüb, düzdür. Yox, koronadan döyüldü. Heç atam özü də bilmədi, niyə öldü. Yəni, bu Qarabağdakı vaksinasiya işindən sonra bizim bu yaşlı adamların çoxu öldü. Hətta qeyd elədim ki, o zoruyub balayan da çatladı, öldü. Ondan sonra atam öldü. Neçə generallarımız öldü. Hatta elə mən özüm də ölmüşəm. Elə açıq götürək də. Yəni, atamın ölümü çox belə maraqsız öldü, oldu. Müharibədən çıxmış adam idim. Bu vaksinasiya işindən sağ-salamat qutarmışam. Malicamı alıb evə gəlmişəm. Bu çıxıb məni qarşılamaqdan, boynuma sarılmaqdan, yıxılıb ölüb. İndi mən bunun nəyinə ata deyim? Qəbrinə gedib nətər ağlayım, hə, sən de. Qəbir mənim Qarabağda ölməyimi gözləyirmiş. Burada ölmürəm, qayıdıb gəlirəm, yıxıldı, öldü. Belə atanın boynuna ağlayasan, yoxsa qəbrinə ağlayasan. Bak, bunu